Salam qızım. Təəssüf ki, biraz gec oldu, çünki sakitçilik olmadı videonu çəkmək üçün. İndi çəkirəm. Deməli, bu əgər sən 4-cü sinif şagirdisənsə qızım, bunu seçmə üsulu ilə həll eləyəcəksən. Burada deyilir ki, 23 ədəd 2 və 3 litrlik balonlar var. Bu balonlarda cəmi 59 litr tutur hamısını birlikdə çəksi. 2 litrliklə 3 litrliklərin sayının hasilini tapın. Deməli, balonların ümumi sayı 23-dür və bu iki yerə ayrılır. Burada var 2 litrlik balonlar, bir də var 3 litrlik balonlar. Əgər biz 2 litrlik balondan tutaq ki, 5 dənə götürürəm. Onda 3 litrlik balonunu nə qədər götürməliyəm? 23 çıx 5. 23-dən 5 çıxanda 3 çıxdı, 2 çıxdı, 18 götürməliyəm. İndi 5 vurulsun 2 hasilinə, 18 vur 3 hasili 59 olmalıdır. Hesablayanda görürük ki, bunlar bir-birinə bərabər olmur. 59 deyil, fərqlidir. İndi tutaq ki, bunu 8 dənə götürürəm. Əgər mən 2 litrlik balondan 8 dənə götürürəmsə, 3 litrlik balondan 23 çıx 8 dənə qalacaq. 3-ün çıxdıq, 5-in çıxdıq, qalacaq 15 dənə. Onda bunların tutumu olacaq ümumilikdə 8 vur 2 üstə gələk, 15 vur 3. Bu da eləyəcək 45 üstə gələk 16. Eləyəcək neçə? 59 olmayacaqdır. Deməli, bu da fərqli olacaqdır. İndi tutaq ki, 2 litrlik balondan götürürəm 10 dənə. Onda olacaq 10 dənə 2 litrlik balon. Yerdə qalır 13 litrlik. 13 litrlik də olacaq 3 litrlik. 3 litrlik də olacaq 13 dənə. Və onda olacaq burada 13 vurulsun 3 litr. Onda ümumi tutum olacaq 10 vur 2 üstə gələk 13 vur 3. 12-yə vuranda eləyir 20. 13-ü də 3-ə vuranda eləyir 39 və bunların cəmi neçə olacaq? 59. Deməli, 2 litrlik balondan 10 dənə, 3 litrlik balondan isə 13 dənə götürülür və bunların hasili də olacaq 10 vurulsun 13 bərabər 130. Bu məsələdə isə deyilir ki, teplaxodun 9 saat ərzində çayın axınına qarşı getdiyi yol 7 saat ərzində axın istiqamətində getdiyi yoldan 68 kilometr çoxdur. Durğun suda teplaxodun sürətinin 50 kilometr olduğunu bilərək, çayın axma sürətinin saatda neçə kilometr olduğunu tapın. Deməli, qızım, teplaxodun sürəti V teplaxod bərabər 50-dir. Çayın da sürətini X ilə işarə eləyək. Əgər axın istiqamətində gedirsə, onda teplaxodun sürəti x qədər artır. Olur 50 üstə gələk x. Və bizə deyir ki, axın istiqamətində 9 saat gedir. Yox, axına qarşı. Bu axın istiqamətində gedəndə sürəti 50 üstə gəl x-dir. Axına qarşı gedəndə isə sürəti çayın sürəti qədər, yəni x qədər azalır. Olur 50 çıx x. İndi bizə nə deyir? Deyir 9 saat ərzində çayın axınına qarşı. Deməli, axına qarşı gedən budur. 50 çıx, x vur 9. 7 saat ərzində axın istiqamətində getdiyi yoldan 50 üstə gəl, x vur 7-dən. 68 kilometr çoxdur. Deməli, bu yoldan 68 kilometr çoxdur. Onda belə bir tənli yazacaq. Mötərizəmizi açaq, 9-u 5-ə. 45, bu deyilədi, 450 çıxılsın. 9, x. Sonra çıxmalıyıq bunu. 5-i 7-yə, 35, 350. Bir də çıxılsın, çünki bu qabaqda ümumi çıxırıq bunu. Bu vurulacaq, bura sıx olacaqdır. 7-2 bərabərdir 68. İndi baxırıq ki, burada 100 çıx 16-2 bərabər 68. Buradan alırıq ki, 16-2 bərabərdir 32, x bərabərdir 2. Deməli, çayın axma sürəti saatda 2 kilometrə bərabərdir. İndi gəl yoxlayaq. Bizə deyirdi ki, axına qarşı. Deməli, axına qarşı sürəti 50 çıx 2, 48-dir. Bu 48-i də vurmalıyıq 9-a. Deyirdi ki, axın istiqamətində getdiyi yoldan. Yəni, 52 ilə gedir. Orada 50 üstə gəl 2 olur sürəti. Çıxmalıyıq 52 vur 7-ni. Qalmalıdır 68. İndi yoxlayaq görə 68 qalırmı?
Deməli 48-i 9-a vuranda eləyir 432. 52-ni də 7-yə vuranda eləyir 364. Çıxanda qalır 68. Deməli məsələmizi düzgün həll etmişik. Deməli növbəti məsələmiz belə bir məsələdir. Deməli deyir ki, 63 yaşındakı ata oğlun yaşında olanda oğlu bugünkü yaşının 4-də 1 yaşında idi. Ata oğlunun neçə yaş böyükdür? Deməli yazıram ata. Burada çünki atadan söhbət gedir. 63 yaşı var. Bir də yazıram oğul. Oğlun yaşı olsun A. Ata oğlun yaşında olanda, yəni bir neçə il əvvəl atanın yaşı A olanda, oğul isə öz yaşının 4-də 1-nə bərabər idi. 4-də 1 deyim, bəli. 4-də 1 A-ya bərabər idi. İndi deyir ki, bunların arasındakı yaş fərqi nə qədərdir? Biz bilirik ki, illər keçsə də yaş fərqi dəyişmir. Ona görə də atanın indiki yaşından, oğulun indiki yaşının fərqi 63 minus A bərabər olacaq. Atanın oğlu yaşında olandakı yaş, olan yaşı ilə oğulun həmin vaxtdakı yaşın fərqinə 4-də 1 A-ya. Deməli, onda biz bu tənliyi həll edək. 63 çıx A bərabərdir. A-dan 4-də 1 A çıxanda qalır 4-də 3 A. Bunda 63-ü vururuq 4-də eləyir. 2 yazaq 1 yadda. 6-da 4-də 24, bir də yadda 25. 252 çıxılsın 4 A bərabərdir 3 A-ya. Vurur 7 A bərabərdir 252. Buradan alırıq ki, A bərabərdir 252-nin bölülük 7-yə. 25 7-yə 3 dəfə, 42 7-yə 6 dəfə. Deməli, oğlun neçə yaşı var? 36 yaşı var. Bizdən soruşur ki, yaş fərqi neçədir? Deməli, bunun üçün də 63-dən çıxmalıyıq 36-nı. 13-dən 6, 7, 5-dən 3, 2. Deməli, yaş fərqi 27-dir. Gəlin, baxaq. Deməli, doğru cavabımız olur Y variantı. Bu məsələnin şərtində deyir ki, 60 yaşında olan ana. Deməli, yazıram ana 60 yaş. İkən, qızının yaşı bugünkü yaşının 7-də 2-sinə bərabər idi. Deməli, qız da var burada. Qızın yaşı A-dır. 60 yaşında olan ana qızının yaşındaykən, deməli, ananın yaşı A olanda, qızın da yaşı bugünkü yaşının 7-də 2-sinə bərabər idi. 7-də 2 A. Bundan əvvəlki məsələ kimidir. Yaşlar arasındakı fərqi tapacaq. 60 minus A bərabərdir. A minus 7-də 2 A. Ümumiyyətlə, 7-də 2-sini çıxırıqsa, deməli, qalır 7-də 5 A. Deməli, 6-7-miz 420 çıxılsın 7 A bərabərdir 5 A. Buradan alırıq, keçirik bir tərəf olur. 12 A bərabər 420 A bərabərdir 420 böl 12. Buradan alırıq A bərabərdir. 3 dəfə düşür 36. 42-dən də 36 çıxanda neçə qalır? Qoy belə bölüm. 3 dəfə 36. 12-dən 6-sın 6-sı. 0 da gəldi, bura oldu 60. 60-ı da 12-yə bölündə düşdü 5. Deməli, neçə yaşı var imiş? Deməli, A bərabərdir 35. A ilə kimin yaşını işarə etmişdik? Qızın. Bizdən də qızın yaşını soruşur. Deməli, doğru cavabımız olur C variantı. Bu məsələnin şərtində deyir ki, İnci Ayaz yaşda olanda Ayazın yaşı indiki yaşının 4-də 3 hissəsi qədər idi. İncinin 15 yaşı olarsa Ayazın neçə yaşı var? Deməli, burada iki nəfərdən söhbət gedir. Biri İncidir, biri də Ayazdır. Və bizə deyir ki, İncinin 15 yaşı var. Bunun qarşısında yazırıq 15. Ayazın yaşını bilmirik, bu olsun A. İnci Ayaz yaşda olanda yaşı A imiş. Onda Ayazın yaşı indiki yaşının 4-də 3 hissəsi qədər imiş. Yəni 4-də 3 A imiş. Bu da yuxarıdakı məsələnin tipindədir. Deməli, 15-dən çıxarsan A-nı bərabər olacaq. A minus 4-də 3 A. O da A minus 4-də 3 A ilə qalır burada 4-də 1 A. Nədən bildik 4-də 1 A qalır? Çünki bir kəsirin 4-də 1-ini götürürsə 4-də 3-ü qalır. 4-də 2-sini götürürsə 4-də 2-si qalır. Və salam, bu tənliyi də həll edəsək, onda biz Ayazın yaşını tapmış olacaq. Mən həll eləmişdim, doğru cavab 12 çıxmışdı. Deməli, sonuncu budur. Pərvin 15, Sevil 2x yaşındadır. Yazıram Pərvin 15, bu da Sevil 2x. Deyir ki, Sevil 4x plus 7 yaşına çatanda. Deməli, Sevilin yaşı artdı. Nə qədər artdısa, bilmirəm. Tutaq ki, A qədər artdı və gəldi çatdı
4x plus 7 yaşına. Onda Sevil nə qədər yaş çoxalıbdır? Bunu tapmaq üçün 4x plus 7-dən 2x-i çıxmalıyam. 4x plus 7 çıx 2x, qalır 2x plus 7. Deməli, Sevil bu qədər yaş böyüyübdür. Onda Pərvin də bu qədər yaş böyüyəcək. 15 üstə gələcək 2x plus 7. Bu da bərabər olacaq. 15 ilə 7-ni toplayırıq. Necə eləyir? 22 plus 2x. Deməli, doğru cavabımız olacaq A variantı.